Akif Abbasov, Temenna, Hikaye. Kızım, gözüme bir keyif dersin. Elmira müəllim Əsməri görən kimi sualı belə oldu. Kız tez özünü əhvalışan göstərməyə çalışaraq gülümsədi. Yox müəllim, siz elə gəlir. Ayaq saxlayıb salamlaşdılar. Elmira müəllim hiss etdi ki, kız nəyisi ondan gizlədir. Utanır deməyə. Özünü şad göstərmək istəsə də, əslində bahar buludu kimi dolub durub. Müəllim dərinə getmədi. Necəsən, dərslərin necə gedir? Dərs deyəndə, əslində imtihan sesiyasıdır. Əsmər tələbə idi. Mühəndis ixtisasını seçmişdi. Özü də çalışqan və səyli idi. Hər şey yaxşıdır, müəllim. Siz necəsiniz? Şükür, kızım. Axşamüstü bir mənə dəy. Evə gələrsən, gözləyəcəyəm. Əsmər tez. Yaxşı, müəllim, gələrəm, dedi. Ayrıldılar. Əsmər Elmira müəllimlə qonşuluqda iki tələbə yoldaşı ilə kirayədə qalırdı. Oxumağa Araz rayonundan gəlmişdi. Kasıb ailənin qızıydı. Yaxınlarda anası rəhmətə getmişdi. Yazıq qız, yəqin anasının xiffəti nedir, deyə Elmira müəllim düşündü. Ana itkisi yamandı. Doğru deyiblər, insan atadan yox, anadan yetim qalır. Xüsusən qız uşaqları. Qadınların çoxu ərini itirəndən sonra da getmir. Həyatlarını övladlarına həsr edir. Onların xoşbəxtliyi yolunda şam kimi əriyirlər. Əksər kişilər belə deyil. Mərhum qadınların nə qədər çox istəsələr də, müəyyən vaxtdan sonra yenidən evlənirlər. Buna başqa səbəb də var. Qadın dünyasını dəyişəndə uşaqlar kimi kişilər də yetim qalırlar. Baxanlar olmur. Oğul uşaq ətraflarını bassa da. Yol boyu gedə-gedə avtobusda əyləşəndə də bu düşüncələr Elmira müəllimi tərk etmədi. Qənaəti bu oldu ki, Əsmərin narahatlığı anası sarıdandı. Qapının zəngi saat 18-ə 10 dəqiqə qalmış səsləndi. Əsmər idi. Elmira müəllim ona yer göstərdi. Müəllimdən daha çox ev sahibi kimi ona yanaşdı. Çay, paxlava, şor qoğalı, şəkər bura gətirdi. Stolun üstündə vazda mer meyvə də vardı. Əsmər sıxılırdı. Həmiş olduğu kimi bir neçə dəfə müəlliminin dəvəti və təkidi ilə bu mənzildə olmuşdu. Elmira müəllim həmişə ürək açıqlığı, səmimiyyət və mehribanlıqla onu qarşılayıb yola salmış, öz doğma qızı kimi ona yanaşmış, yedirməmiş, buraxmamışdı. Tələbəçilik idi, qızın nəyəsə ehtiyacı olurdu. Birini ödəyə bilirdi, birini yox. Hə, indi danış görüm sənə nə olub. Özündə sözündə deyilsən. Anına görədir. Allah rəhmət eləsin. Heç kim bu dünyanı tutub durmur. Kimi tez, kimi gec həyatla vidalaşır. Bilirəm, ağırdır, çətindir. Mən də atamı, ərimi itirmişəm. Əlimizdən nə gəlir? Özünə lal. Əsməri ağlamaq tutdu. Elmira müəllim ayağa qalxıb onu qucaqladı. Ağlama, qızım. Əsmər göz yaşlarını silə-silə. Müəllim, indi elə vəziyyətdəyəm ki, anam da yadımdan çıxıb. Elmira müəllim əlini onun çiynindən götürüb geri çəkildi. Sınayıcı nəzərlərlə ona baxdı. Ağlına bir fikir gəldi. Cavan, yaraşıqlı qızdı. Yəqin aldadıblar onu. İsmətinə toxunublar. Bəlkə də hamilədir. Bundan bitər nə ola bilər ki? Heyf, gül kimi qızdı. Müəllimin sınayıcı və narahat baxışlarını görən və onun nə düşünə biləcəyini təxmin edən Əsmər qəddini düzəltdi. Yox, müəllim, ağlınıza pis fikir gəlməsin.
Mən elə bir qəbahətli iş tutmamışam. Dilxorçuluğumun başqa səbəbi var. Elmira müəllimin sual dolu baxışları ona dikilmişdi. Əsmər sözə başladı. Bayaq soruşduğunuz imtihanlarım nə vəziyyətdədir? Bəzilərini artıq vermişəm. Bir imtihanım qalıb. Hazırlaşmışam. Müəllim qiymət yazmaq istəmir. Qrup nümayəndəsinə tapşırıb ki, bizdən pul yığsın. Siz yaxşı bilirsiniz mənim imkanım necədir. Elmira müəllim soruşdu. Qalan hansı imtihandır? Əsmər dedi. İmtihanı kim götürür? Əsmər cavab verdi. Deyib neçə manatdan yığın? Əsmər bunu da dedi. Müəllim, imtihana hazırlaşmışam. Qrup nümayəndəsi bunu müəllimə deyəndə bilirsiniz nə cavab verib? Nə? Əlini yellədərək. Oxuyub deyirsən, özü üçün oxuyub, mənim haqqımı çatdırsın. Qrup nümayəndəsi bildirəndə ki, anam rəhmətə gedib. Nəzərə alın, məhəl qoymayıb. Elmira müəllim donub qalmışdı. O müəllimin əvəzinə özü xəcalət çəkirdi. Müəllim də tələbəyə əl açar. Düzlükdən, əxlaqdan, mənəviyyatdan, təmizlikdən dəm vuran bu adam sonra hansı üzlə aycı soruya ayaq basır. Qızım, narahat olma. Qiymətini alacaqsan. Dünya dərəbəlik deyil. Əsmər tutuldu və bərk narahat oldu. Elmira, müəllim yəqin dekana ya da prorektora deyəcək. Aləm bir-birinə qarışacaq. Mənim üstümə töküləcəklər ki, bizi püskünə qoydun. Bilirsiniz, müəllim, bəlkə lazım deyil. Sonra məni insudan qovdurar. Bundan belə qalıb işləsə, qovdurar. Əsmər lap özünü itirdi. Mənim qovulmağım cəhənnəmə. Elə biləcəklər, mən satqınlıq eləmişəm. Qızlar məndən üz çevirəcəklər. Elə müəllimlər də. Qızım, gəl bu məsələni qapıyaq. Elə həll edəcəyim ki, nə şiş yanacaq, nə də kebab. Sənin adın da olmayacaq. Sizdən də pul yığılmayacaq. İnşallah imtihanını verib qayıdarsan rayona. Dincələrsən. İndi səndən bir xahişim var. Əsmər maraqlı ona baxdı. Müəllimin ondan nə xahiş ola bilərdi? Sənə bir hədiyən var. Gərək onu qəbul edəsən. Əsmərin yanaqları qızardı. Utanırdı. Elmira müəllim şifonyerə sarı gedib, dəbdə olan bir donla geri qayıtdı. Əsmərin gözləri kəlləsinə çıxdı. Ömründə belə yaraşıqlı don geyinməmişdi. Beləsini yalnız arzularında ya da yuxusunda geyinə bilərdi. Əslində, Elmira müəllim də bu donu özü üçün almışdı. Əsmər səliqəli geyinirdi. Amma bir donun içərisində idi. Axşamlar paltarını yuyar, səhər tezdən ütüləyərdi ki, dərsə gedə bilsin. Başqa dəyişiyi yox idi. Elmira müəllim çoxdan idi bu donu Əsmərə təklif etmək istəyirdi. Fəqət qızın xətrinə dəyəcəyindən ehtiyat edirdi. Son zamanlar o qədər yaxınlaşmışdılar ki, axır ki təşəbbüs göstərdi. Don Əsmər uzadanda qız, müəllim, nə zəhmətdir bu? Lap xəcalət verirsiniz. Siz mən öz doğma qızınız kimi əzizləyirsiniz. Elmira müəllim təkidlə, elə isə ana hədiyəsi kimi qəbul et, dedi. Əsmər qulaq asmalı oldu. Elmira qonşu otağa keçdi. Əsmər geyinib fırlanmağa başladı. Sevinci aşıb daşırdı. Müəllim ona hədiyə vermişdi. Əsmər tüfillərini dəhlizdə soyunmuşdu. Elmira müəllim onların da köhnəldiyini, birinin hətta yanından didildiyini görmüşdü. Bu dəfə əlində təzə tüfillərlə geri döndü. Qızım, bu tüfillər də özüm üçün almışdım. Amma ayağımı sıxır, heyfim gəlir. Bunları da geyməli olacaqsan. Ay müəllim, müəllimini dinlə. Əsmər tüfilləri də geyindi. Gözəlliyi bir əmin artdı. Gözləri yaşarmışdı. Qaçıb müəllimini qucaqladı. Hədiyələrə görə demirəm, kaş
Bütün insanlar sizi kimi ürəyi geniş olaydı. Son.